Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bugünkü videomda çox sağlıqlı və göründüyü qədər də ləzzətli, həm də ucuz başa gələn spanaq yeməyi hazırlayıram. Dəyərli izləyicilər, öncədən kanalımıza dəstək olmaq üçün abunə olub, yorum yazan hər birinizə təşəkkür edirəm. Allah sizlərdən razı olsun. Yeməyimizi hazırlamaq üçün əvvəlcədən aldığım spanaqları suda təmizləyib islatmışam və təmiz yumuşam. Bildiyiniz kimi spanaq biraz qumlu olur və 2 ədəd baş soğanı xırda ölçüdə doğradım. Spanaqları isə xırda doğramamaq şərti ilə 4-5 yerə bölürəm. Daha sonra isə bir qırmızı və bir yaşıl biber lazımdır bizə. Onları da təmizləyib doğrayacağım. Yemək çox dadlı alınır. Bir dəfə hazırlayın. İnanın ki, bunu çox sevəcəksiniz. Həm də ki, evdə yəni olan ərzaqlarla bişirirsiniz. Bunu sadəcə spanaq almaq lazımdır. Və soğanı isinmiş yağın içərisinə tökürəm. Biraz qovururam. Çox da qızartmağa ehtiyac yoxdur. 2-3 dəqiqədən sonra biberləri əlavə edirəm soğanın üzərinə. Yarım armudu stəkanla bərabər bulgurum var. Bunu təmiz yuyuram və soğanın üzərinə əlavə edirəm. Biraz da bulgurla qovururam soğanları, biberləri. 2-3 dəqiqə qovurduqdan sonra duzunu, istiotunu vururam. Qaşığın ucunda biraz da tomat əlavə edirəm. Və bulgurun bişməyi üçün mən yarım armudu stəkan su tökdüm. Ancaq bu su az oldu. Sonra o qədər də su əlavə etdim ki, bulgurum bişsin. Və qapağını qoyuram. Bulgurun bişməyini gözləyəcəm. İndi isə kənarda sarımsaqlı qatıq hazırlayıram. Sarımsaqlı qatığın olmağı mütləqdir. Çünki bu yeməyə xüsusi dad verir. Və əzdiyim sarımsaqları əlavə etdim. Biraz da duz əlavə edib yaxşı qarışdırıram qatığımızı. Ona qədər bulgurumuz bişdi. Mən arada bir dəfə də yoxladım. Bulgur bişməmişdi. Yarım stəkan da su əlavə etdim. Toplamda 1 armudu stəkan su əlavə etdim bulgurun bişməyi üçün. İndi isə spanaqları tökürəm. Artıq bulgur bişdiyinə görə spanağı da 5-6 dəqiqə belə qarışdıracağım və biraz da ağzını örtüb saxlayacağım. Daha sonra yeməyimizi götürəcəm odun üzərindən. Onu da qeyd edim ki, bulguru əlavə edəndə artıq mən qazın altını yendirmişdim ki, yeməyimiz yavaş-yavaş pişsin. Çünki biz buna çox su tökmədik və dibi yapışmasın. Göründüyü kimi spanaq da öz suyunu saldı və çox qurutmayacağım. Artıq yeməyimiz hazırdır və qazın üzərindən götürürəm. Yeməyimizin üzərinə əlavə etmək üçün biraz bizə kərə yağı lazımdır və mən bunu əridirəm. İndi isə yeməyimizin rənginə, gözəlliyinə bir baxın dəyərli izləyicilər. Üzərinə hazırladığımız sarımsaqlı qatığı əlavə edirəm. Sarımsaqlı qatıq yeməyimizə daha da ləzzət qatır və üzərinə isə kərə yağını tökürəm. Sonra isə biraz pul biber əlavə edirəm istəyə görə. Göründüyü qədər də yeməyimiz çox möhtəşəm alındı. Dadını sizə ötürə bilmirik, inanın ki. Və spanaqların, biberlərin rəngi hamısı bir-birini tamamlayır. Tam da mövsümüdür spanağın və siz də hazırlayın. İnşallah növbəti videolarımızda görüşənədək göz haqqınızı halal edin. Dəyərli izləyicilər, Allaha əmanət olun. Salamat qalın.